Firavan kam çıka bil, koşula bildiz. Qarbədir, məndə şokolad çox yüksək göstərir. Səsin də gəlmir, ha? Anladım. Aha, oldu. Təşəkkür, sağ olun. Texniki problemə görə üzürlü sayın. Yəni, məndən qaynaqlanmadım. Bilmədim nə məsələ. Bilmirəm, səsim yəni harada kəsildi, bilmədim. Mümkünsə, əlavə, kiminsə sualına kifayət qədər cavab verə bilməmişəmsə, yenidən yazın, mənə sualı istədiyiniz səviyyədə cavablandıra bilim. Dediyim kimi, Avropa Parlamentinin özündə yeni, bəli, Avropa Parlamentinin özünün əsas səlahiyyətləri dedik ki, normativ hüquq aktları qəbul edir və Avropa İttifaqının özünün bu ümumi büdcəsinin müzakirəsi və qəbul olunması bu, Avropa Parlamentində baş verir. Yeni üzv dövlətlərin qəbul olunması məsələsində Avropa Parlamenti çox önəmli bir funksiyanı həyata keçirir, yəni Avropa Parlamentinin özünün icazəsi olmadan. Avropa Parlamentinin yəni razılıq verməsə, Avropa Parlamentinin yeni üzv dövlətlərlə danışıqlar prosesi belə başlamır. Baxın, mən sizə indi Avropa İttifaqı Şurasını izah eləyəcəm. Avropa Parlamentindən dövlətlərə müdaxiləsindən yox, sualımız belə idi. Avropa Şurasının qərarını dövlət daxili hüquqlar müdaxiləsindən söhbət getdi. Mən onda qeyd elədim ki, Nərmin xanım, burada Avropa Parlamentinin, yox, Avropa Şurasının özünün müdaxiləsi söhbət gedirdik. Qeyd elədim ki, Avropa Şurasından çıxan qərarlar siyasi qərarlardır və o qərarlar öz-özlüyündə icra mexanizmi olmadığına görə üz dövlətlərdən birbaşa bunun icra etmək belə deyək də mümkün deyil. Bunun üçün sadəcə olaraq ittifaq bütün üzv dövlət institutlarına tövsiyələr verilir və yəni istiqamətlər, prioritetlər müəyyən olunur və ittifaqın institutları artıq bu qarşıya qoyulan məqsədin önəmindən və ya aktuallığına uyğun olaraq tez bir zamanda, çevik bir zamanda bundan bağlı qərarlar qəbul edir. Bu direktiv, reqlament, yəni çox əsaslıdırsa, çox mühümdürsə birbaşa icra olunmasının özündə nəzərdə tutan reqlament qəbul oluna bilər institutda, yəni institutun səlahiyyətindən asılıdır. Yəni məsəl üçün çıxan qərar maliyyə sektorundadırsa, bu Avropa Mərkəzi Bankın səlahiyyətində olan bir məsələdir. Və onun bu məsələ ilə bağlı çıxartdığı qərarlar önəmli kəsb edəcək və artıq o zaman Avropa Mərkəzi Bankının çıxartdığı qərar əgər Avro ilə əlaqədardırsa, misal üçün deyirəm, bu zaman Avroya üzv olan, Avrozonaya üzv olan dövlətlər həmin o məsələ ilə bağlı öz maliyyə siyasətlərini, pul siyasətini və yaxud da ki, pulun arxasında duran dönərlilik məsələlərində olan məsələlərdə mütləq şəkildə Avropa Mərkəzi Bankının dolayısıyla ondan Avropa Şurasından çıxan qərarın icra olunmasını icra etmək məcburiyyətindədir. Yəni, sözümün canı bundan ibarətdir ki, şuranın çıxartdığı qərarların heç birinin birbaşa icra mexanizmi özündə yoxdur. Və dolayısıyla biz desək ki, üz dövlətlərin daxili işlərlə müdaxilə oluna bilər və yaxud da ki, bu sferədə səlahiyyətlidir, biz düzgün bir mövqe bildirmiş olmarıq. Amma desək ki, ümumiyyətlə dövlətlərin daxili məsələlərinə qarışmır, bu da haqsızlıq olar. Çünki dolayı yolla çıxan qərarlar sonda üz dövlətlərdə və vətəndaş, Avropa İttifaqı vətəndaşlarının günlük həyatlarına təsirsiz ötüşmür. Avropa İttifaqı Şurası və Avropa Şurasını mən parlamenti yekunlaşdırdıqdan sonra Vüqar müəllim icazənizlə biz Avropa İttifaqı Şurasından danışdığımda mən bu iki qurumu bir-birindən fərqləndirəcəm. Düşünürəm ki, o sizin üçün də yararlı olar. Və Avropa İttifaqının digər orqanlarını xüsusilə komissiya üzərində nəzarət həyata keçirir. Yəni, bir növ belə deyək də, bizə necə Nazirlər Kabineti illik hesabat verir Milli Məclisdə və eyni məsələni biz Avropa Komissiyası üçün də deyə bilərik ki, Avropa Komissiyası bir növ öz fəaliyyətinin sonunda öz illik hesabatlarını və yaxud da ki, müəyyən bir məsələ ilə bağlı hesabatlarını Avropa Parlamentinə verir və Avropa Parlamenti də bu məsələ ilə bağlı bu hesabatı dinləyir və bununla bağlı öz mövqeyini bildirir. Və Avropa İttifaqının digər dövlət və təşkilatlarının mühüm
beynəlxalq müqavilələr bağlanmasına razılıq verir. Bizdə necə də Avropa, yəni bir növ Milli Məclislə müqayisə eləsək, Azərbaycan Respublikasının bağladığı dövlətlərarası müqavilələr Milli Məclisdə ratifikasiya olunur. Eyni şeyi biz Avropa Parlamentində də görürük və həmin orada biz belə deyək də Avropa İttifaqının bilirsiniz ki 1992-ci ildən yəni Maastricht müqaviləsindən sonra daha sonra 1997-ci il Amsterdam müqaviləsindən sonra və nəhayət 2007-ci il Lissabon müqaviləsində Avropa İttifaqının özünün müqavilə bağlamaq, beynəlxalq təşkilatlara üzv olmaq səlahiyyəti verildi və Avropa İttifaqının beynəlxalq hüquq subyektliyi bir növ tamamlanmış oldu. Düzdür, Avropa Şurasına, məsəl üçün, Avropa regional qurum olan Avropa Şurası, ki, hansı ki Azərbaycan Respublikası həmin o Avropa İttifaqına üzvdür, həmin o Avropa İttifaqını, Avropa Şurasına üzvlüklə bağlı Avropa İttifaqı müraciət elədi. Şura sadəcə olaraq bunu, belə deyək, qeyri-müəyyən bir müddətə təxirə saldı. Yəni, o deyir ki, biz ümumiyyətlə onsuz da 28 dövlət, 20, müraciət zamanı 28 dövlətidir. Hamısı Avropa İttifaq Şurasının üzvüdür və bir də Avropa İttifaqı bizə üzv olacaqsa biz bu mexanizmi necə təzminləyə bilərik? Yəni onunla əlaqədar olaraq biraz bugün üçün aktual hesab etməmiş və bunu belə deyək də qeyri-müəyyən müddətə təxirə salmışdı. Firavaxam, Avropa Parlamentində petisiya vermək və ona baxmaq məsələsi necə tənzimlənir? Bəli, bu mümkündür. Avropa etibarsızlıq kvorumu mövcuddur ki, Avropa İttifaqında hər hansı bir məsələ ilə bağlı belə deyək də, səlahiyyət sahibi olan qurum məsələni çıxardır və 3-də 2 etibarsızlıq kvorumundan bu məsələ həll olunur. Burada da yəni ən mühüm belə deyək də, Avropa Parlamentində petisiya məsələlərində dediyim kimi, yəni parlament özü Avropa Komissiyasının birinci komissarı və Avropa Komissiyasının prezidentini təsdiq edir və daha sonra Avropa Komissiyası özünün heyətini məsəl üçün bundan öncəki Juncker idi Avropa Komissiyasının prezidenti və Juncker hökuməti deyilirdi və o hökumətə etibarlı kvorumu vermək üçün Avropa parlamentinə təsdiq üçün vermişdi və burada Juncker istədiyi şəxsi istədiyi vəzifəyə və istədiyi səlahiyyət çərçivəsində vəzifəyə gətirməkdə müstəqil idi. Bununla bağlı heç bir belə deyək də məhdudiyyət nəzərdə tutulmurdu. Avropa İttifaqının digər qurumlarla və dövlətlərlə dedik üzvlüyü məsələsi Avropa Parlamentində razılaşdırılmalıdır. Yeni üzv dövlətlərin qəbuluna icazə verilməsi məsələsi Avropa Parlamentinin səlahiyyətidir. Yəni bayaq mən bunu dedim, bir daha vurğulayıram. Avropa Parlamenti icazə verməsə, yeni üzv dövlətlərin qəbul olunması prosesinə başlanıla bilməsi. Yəni baxın, məsəl üçün belə deyim, bu qəbul olunma prosesi illərlə davam edə bilər. Yəni bu hələ sadəcə olaraq həmin o belə deyim, həmin o dövlətin namizəd dövlət kimi qəbul olunmasına icazə birinci növbədə Avropa Parlamentindən getməlidir və bir çox institutların yaradılması məsələsi də Avropa Parlamentinin razılığı ilə baş vermişdir. Məsəl üçün, Avropa Parlamentində Ombudsman institutu var. Avropa İttifaqında düzdürsəm, Ombudsman institutu var. Avropa İttifaqı institutu Avropa İttifaqında Ombudsmanın seçilməsi hamısı Avropa Parlamentində baş verir. Bu, eyni zamanda komissiyanın etibarlı kvorumunun verilməsi, hesablama palatası, Mərkəzi Bankın rəhbərliyinin təyin olunması. Əslində, bu isə yad gəlməməlidir. Nəyə görə? Çünki Azərbaycan Respublikasının konstitusiyasının özündə də Milli Məclisin səlahiyyətində olduğu məsələlər var və bunlarla müqayisəli analiz apardıqda görürük ki, Azərbaycan Respublikasının Milli Məclisinin həyata keçirdiyi səlahiyyətləri Avropa Parlamenti həyata keçirir. Məsələn, Azərbaycan Respublikasına da Mərkəzi Bankın rəhbərinin təyin olunması, yəni seçilməsi məsələsi və yaxud da nazirlər, baş nazirin, baş prokurorun və s. kimi mühüm dövlət orqanlarının, səlahiyyətli şəxslərinin bu necə deyirlər, səlahiyyətli şəxslərinin təyin olunması məsələsi Avropa Parlamentində həll olunur. Bu, yəni bir çox dövlətlərin qanunvericilik orqanlarında gördüyümüz səlahiyyətlərdir. Və Avropa İttifaqının ümumi xarici siyasət, təhlükəsiz siyasətinin inkişafı, keçirilən tədbirlər haqqında vaxtında məlumat alınması, hesabatların dinlənməsi və s. hamısı Avropa Parlamentində baş verir. Akif mənim çox sağ olun, minnətdaram. Və Avropa İttifaqının belə deyək də kvorumu, yəni baş tutması üçün normalda 3-də 1 səs çox, 3-də 1-in olması kifayətdir ki, yəni kvorum olunmuş hesab olunsun. Üzvlüyə ən çox
üzvlüyə qəbul olunma məsələsidir. Yəni hər hansı bir üzv dövlət bütün o siyasi, iqtisadi, hüquqi kriteriyalara cavab verdiyi zənn edildikdən sonra Avropa parlamentinə 400 səs çoxluğuna, yəni yeganə bir belə deyək, məsələdir ki, burada yeni üzv dövlətlərin qəbul olunması məsələsi ilə bağlı dəqiq say göstərilmişdir. Bu 400 deputat hədd edikdə, razılıq verdikdə yeni üzv dövlətlərin qəbul olunmasına icazə verilə bilər. Bundan əlavə Avropa İttifaqının özünün daimi komissiyaları və müvəqqəti komissiyası mövcuddur ki, hansılar ki Avropa parlamentinin özündə bunlar müəyyən bir fəaliyyəti həyata keçirmiş olur. İndi gəlirik əsas məsələlərdən biri Avropa, yəni Vüqar müəllimə bayaq soruşduğum Avropa İttifaqının İttifaqı Şurası və Avropa Şurası. Çox təəssüf ki, mən bunu hər il müşahidə edirəm və ümid edirəm ki, bunu bir daha müşahidə etmək nəsib olmayacaq. Bizim tələbələr Avropa Şurası və Avropa regional qurum olan Avropa Şurasını qarışdırırlar. Baxın, və suallara bir mütəmadi olaraq biz nə qədər bu sualı aydın qoymağa çalışsaq da, çox vaxt Avropa İttifaqı Şurası və Avropa İttifaqı Şurasının Avropa İttifaqının Avropa İttifaqı Şurası institutunu regional qurum olan Avropa Şurasının Nazirlər Komitəsindən səhv salırlar. Bunlar tamamilə ayrı-ayrıdır. Düzdür. Oxşar cəhət nədir? Oxşar cəhət ondan ibarətdir ki, İttifaq Şurası da həmin o regional qurumunun da qurumunda da nazirlər səviyyəsində təmsil olunma baş verir. Avropa İttifaqı Şurası bir növ ittifaqın dövlət başçısı və yaxud da ki icra belə deyək də prezidentin funksiyasını da həyata keçirmiş olur. Yəni, dolayı yolla. Mən həmişə Avropa İttifaqının idarəçilik mexanizmini daha çox parlamentli respublikaya bənzədirəm. Çünki parlamentli respublikada və Almanya modelindən, Fransa və ya Böyük Britaniyada müəyyən bir oxşar götürülən belə deyək, atributlar mövcuddur. Bunlardan biri də, məsəl üçün, Almanyada bildiyiniz kimi baş kansler var, yəni bu bir növ bərabərdir baş nazirə və bir də prezident var. Və prezidentin müəyyən səlahiyyətləri mövcuddur ki, o bir qayda olaraq, yəni belə götürək də, müəyyən funksiyaları həyata keçirilmiş olur. Amma əsas icra və s. baş kansleri tərəfindən həyata keçirilmiş olur. Biz bunu bir növ Avropa Komissiyasını nazirlik kimi, nazirlər kabineti kimi götürsək, bu Avropa İttifaqı Şurası isə daha çox dövlət başçısı funksiyasını həyata keçirir. Amma bu dövlət başçısı funksiyası bir nəfər və yaxud da ki, bir kateqoriya nazirlər səviyyəsində həyata keçirilmir. Avropa İttifaqının özünün, İttifaq Şurasının 9-dan çox formasiyası vardı, yəni birləşməsi mövcuddur. Bu bir qaydalar ingilis dilində formation kimi tətbiq olunur, yəni adlandırılır. Avropa İttifaqı Şurası İttifaq haqqında müqavilənin 16-cı maddəsində və İttifaq fəaliyyəti haqqında müqavilənin 237 və 243-cü maddələrində bunun səlahiyyət hədləri müəyyənləşdirilir və strukturu nazirlər səviyyəsində toplanır və hər bir üzv dövlətdən bir dənə nümayəndə ilə toplanır. Yəni, bu 9 birləşmədə, məsəl üçün, 27 günümüz üçün, 27 üzv dövlətin həmin o sektorda əsas səlahiyyətli olan vəzifəli şəxsi ilə, necə deyərlər, vəzifəli şəxsi, məsəl üçün, Xarici İşlər Naziri və ya Kənd Təsərrüfat Naziri, yəni həmin o quru dövlətdə bu kim vəzifəli şəxsdirsə, bu məsələ üzrə əsas qurum kimdirsə, vəzifəli şəxsdirsə, həmin o şəxs səviyyəsində toplaşır və müxtəlif tənzimləmələri mövcuddur. Dediyim kimi, ona yaxındır, amma əsas işləyək 9 dənədir və qərarlar qəbul olunan zaman sadə səs çoxluğundan qəbul olunur. Ya, məsəl üçün, ən çox, yəni, məsəl üçün, səs çoxluğu nə məsələ ilədirsə, o məsələ ilə bağlı da bu qərar qəbul olunur. Bəzən isə yekdillik əsasında da qəbul oluna bilər. Yəni, bu artıq işin gedişatında və məsələnin özlərinin daxili mexanizmində məsələ ilə bağlı önəm olduqda. 6 aylıq dövrdə Şuranın İclasına sədrlik edir, yəni hər dəfə hər bir üzv dövlətdən bir nəfər seçilir və ya o sədrlik həyata keçir. Çünki bu bir qaydalar sədrlik edən koordinasiya funksiyasını həyata keçirməlidir və işin gedişatını götürür. Birgə qanunvericilik qəbul edir və Avropa İttifaqının büdcəsini təsdiq edir. Baxın, əslində biz nəzarət və qanunvericilik və büdcə səlahiyyətlərini biz Avropa İttifaqı Şurasında da görürük və Avropa İttifaqı Şurasının özündə
Nəyə görə? Əgər xatırlayırsınızsa, parlamentin mən parlamentdən danışan zaman qeyd elədim ki, parlament özü qərar qəbul eləyir, normativ hüquq aktı qəbul eləyir, yəni norma qəbul eləyir və həmin o normanın özünün imza üçün Avropa İttifaqı Şurasına göndərir. Və bax, burada indi qanunverici prosesinin digər bir həlqəsi məhz Avropa İttifaqı Şurasıdır. Və Avropa İttifaqı Şurası eyni zamanda büdcə məsələsini, yəni Avropa Parlamenti büdcəni bəyənir, təsdiq edir, daha sonra imzalamaq üçün Avropa İttifaqı Şurasına göndərir ki, Avropa İttifaqı Şurası da həqiqətən ittifaqın büdcəsini formalaşdırmışdır. Belə deyək də, loru dildə desək, çünki bu pul İttifaqın üzv dövlətlərindən çıxacaq. Yəni bunun vətəndaşları və bunun büdcədən ayrılmalıdır ki, son həddə, yəni həmin o dövlətlərin özlərinin necə deyirlər, əsas qurumları bu məsələ ilə bağlı səlahiyyət sahibi olan qurumlardır. Bir də Avropa İttifaqı Şurası da dediyim kimi parlament müqavilələri bəyənir, təsdiq edir, amma hansı zaman təsdiq edir? İttifaq Şurası Avropa İttifaqının bağladığı müqaviləni imzaladıqda. Elementar bir məsələni deyim, məsələn Azərbaycan Respublikasının Avropa İttifaqı arasında yeganə bir dənə müqaviləmiz var, çox təəssüf ki. İkinci üzərində hal-hazırda iş uzun müddətdir iş gedir, lakin qəbul olunma məsələsi yoxdur. Bəli, deyəcəksiniz ki, sadələşdirilmiş viza rejimi haqqında müqavilə mövcuddur. Mən sizinlə razıyam, amma daha çox bu Şengen zonasından qədər olduğuna görə bütün ittifaqın üzv dövlətlərinin hamısını əhatə etmədiyini də nəzərə alsaq, yəni sırf çox sahəli yeganə bir dənə müqaviləmiz tərəfdaşlıq və əməkdaşlıq haqqında sazişdir. Həmin o sazişin özü dediyim kimi, sazişin özünün də sonunda baxsaq görərik ki, Avropa İttifaqının bütün üzv dövlətlərinin o dövrdə, yəni 96-cı ildə, 99-cu ildə qüvvəyə minən həmin o sənədin sonunda bütün üzv dövlətlərin vəzifəli şəxslərin, yəni Xarici İşlər Naziri Briqadi olaraq və dövlət başçılarının imzasını görəcəksiniz. Çünki bu müqavilə imzalanan zaman bütün üzv dövlətlərin vəzifəli şəxsləri bunu imzalayır. Və daha sonra necə deyirlər, həmin o müqavilə təsdiq üçün Avropa Parlamentinə yönləndirilmiş olur. Bir də Avropa İttifaqının ümumi xarici siyasət və təhlükəsizlik siyasəti sahəsində inkişaf istiqamətlərində müəyyən edilmiş olur və əslində bir növ belə deyək, Azərbaycan Respublikasının özündə də göstərilir ki, daxili və xarici siyasəti belirleyen Azərbaycan Respublikasında şəxs Azərbaycan Respublikasının dövlət başçısıdır. Yəni bizim də bu İttifaq Şurasının dövlət başçısının funksiyasını qoysa, burada belə deyək də, bir növ tamamlamış oluruq. Və qeyd olunduğu kimi, məhz bu məsələ ilə bağlı İttifaq Şurasının mühüm sənədləri qəbul olunmuş olur. Avropa, dediyim kimi, 9 dənə əsas formasiyadan, yəni birləşmədən ibarətdir. Bu hansıdır? Birinci, ümumi məsələlər və xarici əlaqələr üzrə şura. Bu şura həqiqətən də çox mühüm funksiyanı həyata keçirir. Əsasən xarici müqavilələrin, beynəlxalq müqavilələrin imzalanması, xarici siyasətin formalaşdırılması və s. ilə bağlı söz sahibi olan bir şuradır. İqtisadi və maliyyə məsələləri üzrə şura, daxili işlər və ədalət məsələləri üzrə üçüncü şuramız mövcuddur. Kənd təsərrüfatı və balıqçılıq üzrə, ətraf mühit üzrə, daha sonra təhsil, mədəniyyət və gənclərin işi üzrə şura, məşğulluq, sosial siyasət, səhiyyə və istihlakçıların müdafiəsi üzrə şura, nəqliyyat, telekommunikasiya, energetikə üzrə şura və ən sonuncu və ən yəni işləyişlərdən biri rəqabət qabiliyyəti üzrə şuradır ki, bu daxili bazar, sənaye və tədqiqat məsələlərini özündə əks etdirmiş olur. Baxın, bu şuraların gördüyünüz kimi bunların heç bir zaman şura demək olar ki, heç bir zaman öz eyni tərkibdə yığılmır. Yəni orada baxılan məsələlərə uyğun olaraq 6 aydan bir, yəni bunlar yığışır və məsələlərlə bağlı söz sahibi yəni öz funksiyalarını həyata keçirmiş olurlar. Qərar qəbul edilməsinin Avropa İttifaqında yəni 3 dənə belə deyək də 3 mərhələsi mövcuddur. Birinci siyasi, diplomatik və texniki məsələlər var. İşçi qrupları mövcuddur Avropa İttifaqı Komissiyasının özündə. Bunlar layihələrə baxır və bu məsələ ilə bağlı söz sahibidirlər və bunlar belə deyək də lazımi çərçivəyə salmış olurlar. Və xüsusi komitələr mövcuddur ki, Avropa İttifaqı Şurası
Şurasının hesabatını dindiyim bir yani formalaştırır ve bu burada olan meseleleri hayata geçirilmiş olur ve daimi nümayəndələr komitəsi mövcuddur ki her bir şuraya uygun olarak Avropa İttifaqının çerçevesinde daimi nümayəndələr komitəsi mövcuddur çünkü bildiğiniz kimi rəhbər şəxslər yani bu vəzifəli şəxslər 6 aydan bir toplanır ama bu komitə mütəmadi olarak həmin fəaliyyət göstərir və bu məsələ ilə bağlı gələn qərarların və çıxarılacaq qərarların kriteriyalara uyğun olmağı və ittifaq, baxın burada əsas funksiya nədir? İttifaq şurası üz dövlətin marağını burada ortaya qoymalıdır və buna uyğunluğu məsələsini götürə bilər. Vüqar Sadıqlanın sualı var. Təbiətə ziyan vurduğu üçün balıqçılıq müəyyən yerlərdə qadağan edən qərarın kənd təsərrüfatı və balıqçılıq şurası vermişdi. Bəli, baxın burada belə bir şey deyim. Burada gördüyünüz kimi bəli, mən sizinlə razıyam Vüqar müəllim. Bu məsələ burasındadır ki, Avropa İttifaqında mühüm və ən çox da belə deyək də bir çox sahiyanın dövlətlərdə problemli məsələlərdən biri ondan ibarət edir ki, burada balıqçılıq məsələsi balıqçılıq deyil, daha çox belə deyim də dənizlərin bioresurslarının mühafizə olunması məsələsi Avropa İttifaqının müstəsna səlahiyyətləri çərçivəsindədir. Bu Avropa İttifaqı haqqında fəaliyyətin 3-cü maddəsi sferasındadır. Bu məsələdə də səs çoxluğu ilə qəbul olunduğuna görə burada bir çox məsəl üçün balıq səhliyyəni dövlətlərin də çox da marağında olmasa belə, amma səs qərarlar ki, səs çoxluğundan qəbul olunur və burada heç də bütün üzv dövlətlərin hamısının razılığı olmaya da bilir. Yəni buna uyğun olaraq da qərarlar qəbul olunmuş ola bilər. Amma Avropa İttifaqının mühüm belə deyək də qarşıya qoyduğu məsələlərdən biri ondan ibarətdir ki, onlar gələcək nəsillər üçün böyük və belə deyək də ətraf mühit məsələsində çox sərt normalar həyata keçirən bir dövlətdir, bir qurumdur. Və hətta mən sizə belə bir şey deyim ki, dünya beynəlxalq hüquqda, hətta Amerika Birləşmiş Ştatları kimi dövlətin özü belə yeganə analogiya üzrə müraciət etdiyi qanunvericilik aktları, yəni Avropa İttifaqında məhz environment law, yəni ətraf mühitlə bağlı olan normalara müraciət etmiş olur. Bu da substantial development, yəni yararlı və yaxud faydalı inkişaf tendensiyasına uyğun həyata keçirilir ki, o qeyd yəni ittifaqın özündə qeyd olunur ki, bəli biz burada məsəl üçün bir balıqçı qəsəbəsinin və yaxud da ki bir müəyyən bir əhalinin qidalanması və işlə məşğulluğunu təmin etmək üçün dənizlərin bioresurslarının məhv olunmasına göz yuma bilmərik və bundan əlaqədar olaraq amma bir dənə məsələ var. Avropa İttifaqındakı free movement goods and service olduğuna görə, yəni azad ticarət, azad malların, insanların və xidmətin azad dövriyyəsinə icazə verildiyinə görə onlar belə qeyd edirdilər ki, yəni balıqçılıqla məşğul olan şəxsin biz burada məşğulluğuna məhdudiyyət gətirmiş olsa belə, lakin onun digər dövlətlərdə məşğulluqla məhdudiyyət gətirmirik. Yəni bu şəxslər başqa yerdə də digər fəaliyyətlə məşğul ola bilər. Yəni burada belə bir şey deyim də, ətraf mühitin qorunması və dənizlərin bio resurslarının qorunması daha önəmlidir. Çünki onlarda bilirsiniz, sizə elə bir təəssürat yaranmasın ki, bütövlükdə qadağa qoyulub. Xeyr, özünüz bildiyiniz kimi bunun çox detallarına girmək istəmirəm, amma balıqların kür verdiyi dövr var və s. və ilə bu zaman onlar kvotaları aşağı salırdılar və icazə vermirdilər və ya ümumiyyətlə qadağan edirdilər ki, yəni balıq olunla məşğul olmasınlar və bununla da dənizlərə belə deyək də özünü yenidən inkişaf etdirməyə və bir resurslarının inkişaf etdirilməsinə, bərpa etməsinə şərait yaratmış olsunlar. Burada da önəmli bir məsələdən biri ondan ibarətdir ki, balıqçılığın, balıq ovunla məşğul olma məsələsində metodlara müdaxilə edirdi Avropa İttifaqı. Yəni, məsəl üçün, burada kütləvi və belə deyək də, ovlanma zamanı hər hansı bir balıq flora və faunanın məhv olmasına gətirə biləcək zərərli metodların qadağan olunması nəzərdə tutulurdu. Elər mənim sizin sualınıza sonda çalışacağım cavab verim. Yəni, belə bir məsələ ilə bağlı, bəli, bu çox qlobal və aktual məsələdir. Amma icazə versəniz, mən Avropa İttifaqı Şurasının və yaxud suala cavab verim və sonda illər mənim sualına cavab verməyə çalışacağım. Yadımdadır.
Müqar müəllimin bayaqki suallarından biriydi, səhv eləməsə sizin sualınız idi. İttifaq Şurası və Avropa Şurası. Avropa Şurası dediyim kimi siyasi qurumdur. Hətta bəzən bu institutlar sferasında adı Lisabondan sonra çəkildi, belə deyək. Amma heç bir hüquqi qüvvə malik olmayan, lakin siyasi önəm daşıyan qərarlar qəbul edir. İttifaq Şurası isə büdcə, qanunvericilik və nəzarət funksiyasını həyata keçirən işlək bir institutdur. Yəni çox aktiv bir institutdur. Avropa İttifaqının bütün beynəlxalq müqavilələri Avropa İttifaqı Şurası tərəfindən imzalanır. Sənədlər Avropa sonunda Avropa İttifaqı Şurasında imzalandıqdan sonra təsdiqə getmiş olur. Yəni bu baxımından bu iki qurumlar tamamilə fərqlidir və funksiyaları və həyata keçirdikləri və tərkib etibarilə fərqlidir. Çünki Avropa Şurası dövlət və hökumət başçılarından ilə bağlı, yəni 9 və 10 formasiyada toplaşan ayrı-ayrı qurumlardır. Və dediyim kimi, bir növ tam eyni cür olmasa da parlamentli respublikada dövlət başçısının həyata keçirdiyi ümumi bəyanatlar səlahiyyətini şura həyata keçirir. Amma belə deyim, dövlət başçısının imza atdığı, Fransada dövlət başçısının imza atdığı və əsas fəaliyyəti həyata keçirdiyi son belə deyək də əsas ən axırıncı səlahiyyəti İttifaq Şurası həyata keçirmiş olur. Bunu bir növ bir müqayisə etsək, yəni bu cür belə deyək də. Yəni baxın belə bir məsələ ilə bağlı və ya başqa bir misal. Böyük Britaniyadakı kraliça Avropa Şurasıdır. Amma Fransadakı prezident Avropa İttifaqı Şurasıdır. Yəni onlar arasında əsas funksiya fərqi bundan ibarətdir. Yəni sadəcə olaraq ümumi istiqamətlər və s. Düzdür, Fransanın Avropa Şurasının səlahiyyəti kraliçanın səlahiyyətindən daha çoxdur. Amma bir növ bu funksiyaları həyata keçirmiş olur. Avropa İttifaqının mühüm, ən mühüm, yəni qurumundan biri Avropa İttifaqı Komissiyasıdır. Avropa İttifaqı Komissiyası struktur baxımından, hüquqi əsas baxımından Avropa İttifaqının haqqında müqavilənin 17-ci maddəsi, daha sonra Avropa İttifaqının fəaliyyəti haqqında müqavilənin 244-250-ci maddələr Avropa İttifaqı Komissiyasının səlahiyyətlərinə həyata keçirir. 5 illik müddətə cari komissiya formalaşdırılmış olur və funksiyaların qanunvericilik anlaşmaların təminatçısıdır. Yəni bir növ belə deyək də, Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrin təminatçısı bizdə kimdir? Dövlət başçısı. Çünki dövlət başçısı bizdə icra strukturunun başında durur, icra hakimiyyətinin başında durur və onun bu funksiyasını Avropa Komissiyası həyata keçirmiş olur. Və Azərbaycan Avropa İttifaqında belə deyək də, yaradıla biləcək hər hansı bir qəbul oluna biləcək hər hansı bir müqavilənin skleti, ilkin danışıqları və s. hamısı Avropa Komissiyasının özündə həyata keçirilir. Məsələn, Azərbaycan Respublikası və Avropa İttifaqı arasında olan müqavilənin ilkin yəni mətni məhz Avropa Komissiyasının ümumi xarici siyasət təhlükəsi siyasəti komissarı və onun heyəti tərəfindən və Azərbaycan Respublikasının Xarişlər Naziri və burada olan işçi qrupu tərəfindən formalaşdırılmış olur. Yəni gördüyünüz kimi hər iki qurumda da məhz bu funksiyanı həyata keçirən bir növ icra səlahiyyətli qurumlar demək olar ki, eyni funksiyaları həyata keçirir. Daha sonra qəbul olunarsa bizdə imza atıldıqdan sonra, dövlət başçısı tərəfindən imza atıldıqdan sonra təsdiq üçün Milli Məclisə gedəcək. Orada isə Avropa İttifaqının üzv dövlətləri, Avropa İttifaqı Şurası üzv dövlətlər, Avropa İttifaqı Şurasının üzvü olan qurum, yəni bir qayda olaraq Xarişlər Naziri səviyyəsində formalaşmış formasiyada imza atıldıqdan sonra Avropa İttifaqı parlamentinə təsdiq edə gedəcək. Nərmin xanımın sualı var, Azərbaycan və Avropa İttifaqı real münasibətləri, bu da maraqlıdır. Nərmin xanım, sizin bu sualınız bəli çox maraqlıdır, amma belə deyim də, bu əslində bir 4 saatlıq mühazirə mövzusudur. Yəni bu əslində bizdə başqa bir Avropa hüququ kursunun başqa bir mövzusudur. Sadəcə olaraq mən mövzulara danışdıqca çalışıram Avropa-Azərbaycan münasibətlərinə də bu və ya digər şəkildə toxunum. Real münasibətlər hal-hazırda bizdə belə deyək də, stabil bəlirsizdir. Çünki müqavilə mətni demək olar ki, hazırlanmışdır. Sadəcə olaraq müəyyən səbəblərə görə biz hələ Azərbaycan tərəfi biz bu müqaviləni imzalamırıq. Amma mən sizə bir nüansı qeyd etməliyəm ki, Azərbaycan Respublikasından Avropa İttifaqı arasında hazırlanmış müqavilə layihəsi
şərq tərəfdaşlığı olan dövlətlər içərisində ən çox üstünlük verilən dövlət Azərbaycandır. Yəni biz bu üstünlüyü uzun müddət nəticəsində əldə etmiş oluruq. Yəni bizə daha çox prioritetlər verilir. Bunu mən tam sizə əminliklə deyə bilərəm. Biz bu üstünlüyü və s. beynəlxalq daha çox bizim belə deyək də istəyimiz doğrultusunda mətn formalaşdırılmışdır. Lakin hələ müqavilənin imzalanıb qüvvəyə minməsi məsələsi aktual görsənmir. Çünki son vədlərdə 2019-cu il noyabr ayında imzalanması gözlənirdi müqavilənin. Lakin hüquqi cəhətdən müqavilə imzalanmamışdır. Digər sahələrdə isə əməkdaşlığımız kifayət qədər var və ixal-ixrac münasibətlərində və sər tənzimləmə əvvəlki 96-cı və 2007-2013-cü il Avropa İttifaqı fəaliyyət planı haqqında məsələyə uyğun olaraq və daha sonraki Avropa qonşuluq siyasəti və şərq tərəfdaşlığına bağlı qəbul olunmuş ümumi memorandum çərçivəsində nəzərdə tutulan hədəflər çərçivəsində realizə olunur. Yəni, amma bizim əgər hüquqşünas kimi soruşsanız, bizim əlimizdə yeganə 96-cı il müqaviləsi və daha sonra imzalanmış ayrı-ayrı sahəvi məsələləri tənzimləyən, yəni sırf ittifakla tənzimləyən ayrı-ayrı sahəvi çərçivə xarakterli beynəlxalq müqavilələrimiz mövcuddur. Amma Avropa İttifaqına üzv olan dövlətlərlə ayrıca dövlətlər arası iki tərəfli müqavilələrimiz mövcuddur. Bu isə bizim belə deyək də bir qayda olaraq tədqiqat predmetimizə aid deyil. Avropa İttifaqının komissiyası kollektiv qərar qəbul edir yəni, və kollektiv məsuliyyət prinsipinə uyğun olaraq nəzərdə tutulmuş olur. Avropa komissiyasında önəmli funksiyanın Avropa komissiyasının prezidenti həyata keçirir və Avropa komissiyasının prezidentinə etibar kvorumunu Avropa parlamenti həyata keçirilmiş olur. Bir növ icra edici hakimiyyəti büdcə və proqramların həyata keçirilməsinə təminat verir və xarici təmsilçilik funksiyasını həyata keçirir. Bildiyiniz kimi, Avropa İttifaqının hər birinin özü üçün strateji əhəmiyyətli olan dövlətlərdə Avropa İttifaqı nümayəndəliyi mövcuddur. Azərbaycan Respublikasında da belə bir nümayəndəlik mövcuddur və bu bir növ Avropa İttifaqının həmin o dövlətdəki səfiri funksiyasını həyata keçirmiş olur. Mən belə bir Avropa Komissiyasının özünün bir daha qeyd edəyim ki, Avropa Parlamentində seçkiləri nəzərə almaqla təklif olunur. Avropa Parlamenti prezidentinin səs çoxluğu ilə qəbul olunur. Yəni Avropa Parlamentində səs çoxluğuyla qəbul olunur. Avropa Komissiyasının üzvləri Avropa İttifaqının şurası prezidenti seçki və Avropa İttifaqı Şurası Avropa prezidentinin özünün namizədlərindən təşkil olunur. Amma burada bu məsələdə Avropa Komissiyasının çox geniş səlahiyyətləri mövcuddur. Yəni Avropa komissarı başında duran prezident istədiyi namizədi istədiyi yerə normalda gətirə bilir. Amma bu zaman belə bir məsələ vardı. Həmin o namizədin özünün keçmişdəki olan fəaliyyəti çox önəmlidir. Yəni, məsəl üçün, əgər o əvvəlki çıxışlarında daha çox mühafizəkar olmuşdursa və ittifaqın birliyinə və s. çox etibar etməyən bir çıxışlarda çıxış etmişdirsə, normalda belə bir şəxslərə, yəni ittifaq şurası və yaxud da ki, Avropa Parlamenti normalda yəni etibar göstərmir və həmin o şəxsin belə deyək, danışıqlar prosesi zamanında namizədliyi bir qayda olaraq geri götürülmüş olur. Mən Avropa prezidentinin əsas məsələsi qaydaları, daxili qaydaları müəyyən eləyir və daxili təşkilatçılığı həyata keçirir və vice prezidenti təyin edilməsi funksiyasını həyata keçirmiş olur. Avropa komissiyasının prezidentinin çox mühüm bir səlahiyyəti var. Bunu mən sizə bayaq qeyd elədim. O şəxsə uyğun olaraq onun səlahiyyət həcmini artırıb və azalda bilir. Yəni belə bir məsələ deyim də, yəni şəxs məsəl üçün heç adəti olmayan bir sahələrdə birləşdirib bir komissara vermək səlahiyyətindədir. Əsas odur ki, işin gedişatını Avropa İttifaqı Parlamenti Avropa komissiyasının prezidenti bunu normal təşkil etmək bacarığı olsun. Avropa İttifaqının siyasətləri həddindən artıq çoxdur. Yəni biz TİFU-nun, yəni Avropa İttifaqı haqqında fəaliyyəti 3-cü, 4-cü, 5-ci, 6-cı maddəsində göstərilən bütün sahələr üzrə, yəni onun prioritet sahələri üzrə hər bir məsələ ilə bağlı səlahiyyət sahibi
olduğunu görürük. Və bu məsələ ilə bağlı özünün daxili strukturunu qura bilir. Ümumi xidmətlər göstərilə bilir və eyni zamanda məsəl üçün Avropa İttifaqının Avropa Komissiyasının ümumi xidmətlər göstərdiyi məsələlərlə bağlı kommunikasiya, Avropa saxtakarlıq əleyhinə ofisi var, Avro Stat var, tarixi arxivlər, orta tədqiqat mərkəzi, ortaq tədqiqat mərkəzi, nəşrlər ofisi, baş katibliyi mövcuddur. Xarici əlaqələr məsələsində inkişaf, genişlənmə, European Aid, yəni əməkdaşlıq ofisləri, xarici əlaqələr, humanitar yardım, ticarət məsələləri üzrə xarici əlaqələr ofisləri var ki, hansılar ki, məsəl üçün bunlar da biz nəyə görə uyğundur? Məsələn, Avropa İttifaqının preferensiya rejimini tətbiq etdiyi dövlətlər mövcuddur və yaxud da ki, az inkişaf etmiş dövlətlər qrupu var. O, Avropa İttifaqı özünün xarici siyasətində həmin o dövlətləri müəyyən qruplara bölünür. Uzaq şərq üzrə və yaxud da ki, Avropa qonşuluq siyasəti üzrə və onun çərçivəsində şərq tərəfdaşlığını ayırır və buna uyğun olaraq da Avropa İttifaqı komissiyası xarici siyasətdə müəyyən bir strategiyalara uyğun olaraq və onların Avropa İttifaqının özünün təhlükəsizlik konsepsiyasına uyğun olaraq bu dövlətlərlə müəyyən fəaliyyəti həyata keçirir və ona uyğun olaraq siyasətini qurur. Mən çox detallarına çox varmaq istəmirəm. Avropa İttifaqının, çünki biraz bizim zamanımız azdır, çünki saat 5-də mən belə başa düşürəm, digər bir müəllimimizin canlı yayımı olacaq, mən onun haqqına girmək istəmirəm. İkinci bir növbəti qurum, bura qədər ümid edirəm ki, aydındır, Avropa İttifaqının Ədalət Məhkəməsi çox önəmli bir sizin sualınız yadımdadır, narahat olmayın, mən o suala cavab verəcəm. Sadəcə olaraq bir dənə mən Avropa İttifaqının Ədalət Məhkəməsini istəyirdim deyim və bizim üç əsas qurumumuz qaldı. Bir, Avropa Hesablama Palatasından bağlı deyə bilərəm ki, Avropa Hesablama Palatasından bağlı, qısaca onu deyim ki, bu qurum maliyyə məsələlərinə baxır və Avropa İttifaqının bütün mədaxil, məxaric məsələsi, vergidən yığılan, iyanələrdən və s. bütün bunların hamısını formalaşdırır və nə qədər institutun saxlanmasına, xarici siyasətinin həyata keçirilməsinə, müəyyən bir koordinasiya qurumlarının həyata keçirilməsi məsələlərinə hamısını auditorlar palatası həyata keçirir və auditorlar məhkəməsi həyata keçirir və o, belə deyək də, hər bir avroya görə hər bir dövlət institutlarla əməkdaşlığı realizə etmiş olur. Yəni, bu bildiyimiz bir növ Azərbaycan Respublikasının Maliyyə Nazirliyidir və Avropa İttifaqının Mərkəzi Bankı bərabər də Azərbaycan Respublikasının Mərkəzi Bankı. Avropa Mərkəzi Bankı ilə bağlı qısaca olaraq onu deyə bilərəm ki, Avropa Mərkəzi Bankı əvvəllər Avropa Mərkəzi Banklar Sistemi mövcud idi. Daha sonra Lissabondan sonra bunu Avropa Mərkəzi Bankı bütün bu Mərkəzi Banklar Sistemini formalaşdırdı. Əvvəllər Avropa Mərkəzi Banklar Sisteminə Avropa Mərkəzi Bankı özü də üzvidir və Avropa İttifaqının bütün üz dövlətlərinin mərkəzi bankları nümayəndəsi orada toplaşırdı. Amma daha sonra isə və Avropa Mərkəzi Bankı yalnız Avrozona üzrə səlahiyyət sahib idi. Amma daha sonradan isə Avropa Mərkəzi Bankı bunun Lissabon bu səlahiyyəti genişləndirdi. Avropa Mərkəzi Bankını adi orqandan qaldıraraq institut səviyyəsinə gətirib çıxartdı və Avropa İttifaqında bütövlükdə bank siyasəti və valyuta siyasətinin əsas aparıcı qurumuna çevrildi. Hətta Avropa İttifaqı ərazisində heç bir bank Mərkəzi Bankın bəlirlədiyi əsas maliyyə siyasətindən kənara çıxa bilməz. Hətta lisensiyanın verilməsi qaydası və s. hal-hazırda Avropa Mərkəzi Bankının səlahiyyətindədir və Avropa Mərkəzi Bankının rəhbəri Avropa Parlamentində təsdiq olunur və daha sonra isə təyin və öz fəaliyyətinə başlamış olur. Və ən mühüm qurumumuz Avropa Ədalət Məhkəməsidir. Avropa Ədalət Məhkəməsi bir neçə məhkəmədən ibarətdir, 28-27 hakim və burada eyni zamanda 6 illik müddətinə seçilir, 9 baş vəkil ibarətdir, 3 əsas funksiyası var Avropa Ədalət Məhkəməsinin, European Justice Court, Court of Justice of European Union kimi də yəni sizə rast gəlmiş ola bilər. Birinci funksiyası Avropa İttifaqının, Avropa İttifaqı akkomentatisi, yəni Avropa İttifaqının qanunvericilik normalarını təfsir edir Azərbaycan bərabərdə Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinə. İkinci, bayaqki suallarımızdan biri o qeyd olundu ki, yəni məsələn institutlar arası, üz dövlətlərlə Avropa İttifaqının səlahiyyətləri arasında bölgü ilə bağlı bir növ Azərbaycan Respublikasının belə deyək də inzibati
məhkəməsi funksiyasını həyata keçirir, yəni bu onun səlahiyyətindədir, diskresion səlahiyyətindədir və yaxud da sərə. Və ilə axı bu məsələ ilə bağlı funksiyanı həyata keçirir. Bir də ümumiyyətlə Avropa İttifaqı akkomitasiyadan irəli gələn şikayətlərə baxır. Və vətəndaşlar istədiyi zaman Avropa İttifaqı Ədalət Məhkəməsinə müraciət eləyə bilərlər. Avropa İttifaqı Ədalət Məhkəməsinin çox sensasyon bir qərarı var. Mən tövsiyə edərdim ki, case kadını bir oxuyardınız ki, Avropa İttifaqı Ədalət Məhkəməsi həqiqətən də çox mühüm məsələlərə baxır və bu günün içərisində Avropa İttifaqının hətta özünün beynəlxalq müqavilələrinin belə Avropa İttifaqı təsdiq aktlarına uyğun olub-olmaması məsələsində söz mövqe bildirəndir. Eldar müəllimin bura qədər kimin əlavə nə sualı var? Yəni bir suallara da bir 3-4 dəqiqə vaxt vermək istəyirəm. Çünki vaxtla əlaqədar olaraq digər orqanlara keçmədik. Sadəcə 7 institutla yekunlaşdırmağa çalışdım. Eldar müəllimin sualına qayıtdıqda isə Eldar müəllim, belə bir məsələ deyim. Avropa İttifaqının gələcəyi ilə bağlı müxtəlif fikirlər söylənilir. İttifaq olar olmaz məsələsindən bağlı belə bir qeyd edeyim ki, ittifaqın var olub olmaması məsələsi söz ki, keski üz dövlətlərin iradəsindən asılıdır. Bu COVID yeni bir COVID-19 bildiyiniz kimi təkcə bizim dövlətdə deyil, bütün dünyada yeni bir qədəmə yeni bir addım atılaraq yeni bir dünyaya açılacağımızı onsuz da bir mühüm bir işarətçisidir. Sadəcə olaraq səhiyyə sahəsində müəyyən koordinasiyanı həyata keçirə bilməməsi və s. ilə bağlı bəzilərində ittifaqın gələcəyi ilə bağlı şübhələr ortaya qoymuş olur. Bəli, bəzən bu şübhələrə mən özüm belə düşünürəm, baxmayaraq ki, bu sahənin mütəxəssisiyəm. Sadəcə olaraq tarixi inkişaf zamanı, yəni tarixə nəzər yetirdikdə, bu Avropa İttifaqını hər zaman birləşdirmək istəyiblər. Yəni Avropa İttifaqının üzv olan dövlətləri daim birləşdirmək istəyiblər. Biz bunu Napoleon Bonapartın siyasətində, Hitlerin siyasətində, yəni bunlar həmişə nə istəyirdilər? Hər zaman güclü Avropa istəyirdilər. Yəni biri Fransanın başçılığında, biri Almaniyanın başçılığında və s. və ilə axı. Və bu gün də biz baxdıqda görürük ki, Avropa İttifaqının var olma səbəblərinin əsas başlıca aktorları, oyunçuları Fransa və Almaniyadır. Və nəzərə alsaq ki, dünyada gedən, düzdür bu bir hüquqşünas kimi olmayacaq, daha çox beynəlxalq siyasətçi kimi cavab vermiş oluram, dünyada gedən oyunlar ayrı-ayrılıqda dövlətlərin təklikdə bu problemlərin qarşısını ala biləcəyini və bu güclü olduğunu göstərmir. Nəzərə alsaq ki, dünya siyasətində Amerika Birləşmiş Ştatları kimi, Rusiya kimi, Çin kimi güclü iqtisadi fiqurlar, oyunçular var. Avropa İttifaqı təklikdə bunlarla bacara bilməz və Avropa İttifaqının üz dövlətləri təklikdə bunlarla bacara bilməz. Və düşünürəm ki, günümüz üçün hələ ki Avropa İttifaqının bir yerdə qalması tendensiyası daha labiddir. Amma hətta olmasa belə, necə ki biz vaxtilə Roma hüququnu öyrənirik. Çünki onların ortaya qoyduğu o həqiqətən çox mükəmməl normalar mövcuddur ki, mülk hüququn bugün Roma hüququnu dərk etmədən tam mükəmməl yerənə bilməzsən. Avropa İttifaqında da biz normalara baxdıqda görürük ki, həqiqətən də çox işlək normalar mövcuddur. Yəni buna görə də düşünürəm ki, hələ ki Avropa İttifaqının tam süqutundan söhbət gedə bilməz. COVID-i atlataq, ondan sonrası inşallah yaxşı olar. Hər birinizə çox sağ ol deyirəm, minnətdaram, diqqət elədiniz, vaxtınızı, dəyərli vaxtınızı ayırdınız, mənə dinlədiniz. Ümid edirəm ki, az da olsa yararlı olmuş olacam və sizlərlə virtual aləmdə belə olsa görüşməyimə çox şadam. Həmrəy olaq, bir yerdə olaq, bu çətin dövrdə bir-birimizə dəstək olaq, insanlığımızı itirməyək deyirəm. Uğurlar, sağ olun. Görüşərik.